Salam əziz izləyicilərim, kanalıma hoş gəlmisiniz. Bugünkü videomda hər kəsin hazırlaya biləcəyi sobasız hazırlanan cimli şirniyyatın hazırlanma reseptini sizinlə bölüşürəm. Çox dadlı bir şirniyyatdır. İndi keçək hazırlanma qaydasına. Əvvəlcə qaba 2 ədəd sındırdığım yumurtanı 4 yemək qaşığı şəkər tozu əlavə edirəm. Mikserlə qatılaşıb ağana kimi qarışdırıram. Çırpma teli ilə də qarışdırmaq olar. Alınan qarışıma 100 ml süd, 80 qram yumuşalmış kərə yağın, margarin də olar. Yağ bərk olarsa əridib də qatmaq olar. Bir paket şəkərli vanil. Bunları da mikserlə qarışdırıram. Bir stəkan yarım un götürmüşəm. Unu hissə-hissə qaba əlavə edirəm. Un bitənədək. Onu da mikserlə qarışdırıram. Belə bir qarışım alınır. Çox bərk olmamalıdır xəmir. Əgər bərk olarsa, yenə biraz süd əlavə edib qarışdırmaq lazımdır. Tavanı qazın orta ateşində qızdırıram. Hazırladığım qarışımdan bir qaşıq tavanın ortasına qoyuram. Qaşıqla tavanın içinə yayıram. Çox da nazik yaymıram. Çox nazik olanda quruyur. Gözləyirəm. Bir üzü bişir, qızarır. Sonra çevirirəm. O bir üzündə bişirib qızardıram. Üstündən bastırıram ki, biraz içi xəmir qalmasın. O bir üzü də qızardıqdan sonra götürürəm. Taxtanın üstünə qoyuram. Şaftalı cemi götürmüşəm. Arasına şaftalı cemi çəkirəm isti-isti. Bükürəm. Şaftalı cemini bişmiş qatlaşmış südlə əvəz etmək olar. Heç nəsi sadədə hazırlamaq olar. Mən amma cemlə hazırlayıram. Belə daha dadlı olur. Hamısını isti-isti büküb bir kənara yığıram. Cemli şirniyyatlarım hazır oldu. Hazırladığım qarışımdan 22 ədəd alındı. Buna mini cemli bilinciklər də demək olar. Çox ləzzətlidir. Üzərinə şəkər kirşanı səpirəm. Çox yaxşı da alınıb. Hazırlayıb yiyən hər kəsə öncədən nuş olsun deyirəm. Siz de hazırlayın ailen için. Videomu izlediğiniz için söz teşekkürümü bildiririm. Videomuzu beğenmeyi, dostlarınızla paylaşmayı ve kanalımıza abone olmayı unutmayın.